2020-ci il dekabrın 14-də Azərbaycan Respublikasının 14 vətəndaşı erməni əsirliyindən, həmçinin girovluğundan azad edilərək vətənə gətirilib. Üç tərəfli bəyanata uyğun olaraq sonuncu proses 28 dekabrda həyata keçirilib. İndiyədək Azərbaycanda saxlanılan 58 erməni milliyyətli şəxs, 33-ü hərbçi və 25-i mülki şəxs olmaqla geri verilib. Azərbaycanda hələ 5 erməni milliyyətli, 2 hərbçi və 3 mülki şəxs saxlanılır. Qarşı tərəfdə isə 2 mülki Azərbaycan vətəndaşı var. Bunlar barədə Beynəlxalq Qırmızı Xaç Komitəsində məlumatlar var. Bu haqda keçirilən mətbuat konfransında əsir və itkin düşmüş girov vətəndaşlarla əlaqədar Dövlət Komissiyası işçi qrupunun rəhbəri İsmail Axundov məlumat verdi. Həmçinin bildirdi ki, bu günədək döyüş bölgəsindən 334 Azərbaycan, 988 erməni hərbçisinin meyiti çıxarılıb. Hazırda bu proses davam edir. Erməni əsirliyində olmuş vətəndaşlarımızın özləri danışacaq. 8 noyabr axırıncı döyüşümüzdə getirdik. 9-u saat 12 olardı belə. Ürək tərəfindən güllə yarası aldı. Onu ermənilər tərəfindən noyabrın onu əsir götürürdü. Əsir həyatı deyəni heç kim arzulanmıram bu əsir həyatını. Çünki orada bizə edilən elə işgəncələr var. Əsgərləri qoyan qırağa, həkimlərin belə bizə elədiyi işgəncələri mən hələ unutmuram. Gəlib yarama, həkim belə rezinlə vurmağı, həmin qolumu yandırmağı, yəni heç kimə başa sala bilmirəm ki, yəni həkim belə edib orada bizə. Onun əsgərləri, həm zabitləri qoyulsun qırağa. Yəni, düzdür, orada bizə mənəvi işgəncədə edirlər. Yəni, mən Bakıda alacaqdım, həmin Gəncə bizimdir. O bizə səbəb ruhdan salmır. Biz bilirdik ki, buradan qayıdacaq. 12 gün türmə həkim oldu İrəvanda. 12 gün ərzində orada hər gün həmin zabitlər tərəfindən yuxusuz saxlandıq da. Yatanda gəlib vururdular ki, niyə yatırsan? Yəni, imkan vermirdilər ki, yataq. Yəni, gün ərzində bir saat yatsa, oradakı əhbuslar, nəmin oturaq vəziyyətdə. 14 dekabr günü gəldilər tələm-tələsi əlimi, qolumu, bağlarla, gözümü maşına mindirdilər, gətirdilər aeroporta. Onda belə demədilər hərəkət edirsiniz. Təyyarə minib gəlib Bakıya çıxanda öz təyyarəyə minən nümayəndə heyətimizi görəndə, yəni onların danışdığını eşidəndə deyəndə ki, siz Bakıdasınız. Yəni, çox sevindim. Hətta ona görə sevindiyimizin həddi yox idi ki, ölkə prezidentimizin səyi nəticəsində Dilqənlə Şahbazın da təyyarədə olduğunu bildik. Siyahlı onların adının da olduğunu bildik. Yəni, ən çox sevindiyimiz, öz sevindiyimiz onların 6 il yarım orada nələr çəkdiyini bəlkə də biz o qədər çəkməmişik. Yəni, 34 günlük əsir həyatında. Yəni, təşəkkür edirəm, çox sağ olun. Bir dəfə də ölkə prezidentimizə təşəkkür edirəm ki, yəni, biz Azərbaycana qayıtarız öz ailəmizin içinə. 10 noyabr 2020-ci il tarixdə öz batarya taborumuza yemək apararkən aparıb yeməyə çatdıqdan sonra hərbi qəniməti götürüb Çavuş Ərzadan Nurlanla yolu səhv azdıq, yəni yolu düzgün getmədik. Ki anladıq ki, düzgün getmədik, istəyirik qayıdaq. 8-10 nəfər belə təxmini bildiyim sayı erməni əsgərləri bizi əsir götürdülər, oradan bizi apardılar bir naməlum bir istiqamətə. Pəncərəsiz, qapsız yerdə, pəncərəsiz yerdə, işıqsız yerdə biz bir neçə gün qaldıq, yəni günün sayını bilmirik. Ondan sonra bizi bir başqa bir neçə gündən sonra Yerevan apardılar, bizə olmaz, yəni qeyri-insanı hərəkətlər edirlər. Hətta Allahın suyuna belə əsrət qoymuşdular. Yəni, bunun bütün bizim müsəlman bazı qardaşımız bilir ki, ata-babalarımız bilir ki, onlar tarixan bizim həmişə düşməmiz olub. Qeyri-insani hərəkətləri uşaqlarımızın, analarımızın, bazılarımızın işgəncələrini veriblər, öz işgəncələrini. 92-93-cü illərdə hətta onları bizə deyib fəxr edirlər. Elə deyib terror adlarını bizə təkrarladıraq özləri deyib fəxr edirlər. Yəni, onu özləri üçün qəhrəmanlıq əsəb edirlər. Amma bunlara baxmayanlar bizim yəni, ürəyimizdə mənim bir his var idi ki, Cənab Ali Başkomandan bizi qoymaz yəni burada qalaq. Sağ olsun, ayın 14-də dekabrın vətənə qayıtdı. Əsirlik həyatımızı 8 noyabr səhər
Səhər vaxtları idi. Xankəndi Şuşa yolu istiqamətində döyüşdə yaralanmışam, ağır yaralanmışam, qalmışam. Orada kömək olundu, yəni 200 metr arxaya çıxarıldım. Ondan sonra meşədə qaldım 5 gün ərzində. 5 gün ərzində meşədə qaldıqdan sonra isə düşmənimiz erməni tərəfindən əsir götürmüşəm. 35 günlük əsir həyatım olub, 4 günü reanimasiya keçirmişəm, 31 gün isə türmədə olmuşam. Yəni bu həyatı Allah üçün yaşatmasın düşmənlərlə düşməyi. Amma yəni girovluq vaxtında işgəncələrdir, yəni bunlar olub şərbətinlə və yaxud da başqa-başqa iğnələr vurmaqla bu cür hərəkətlər olub düşmə tərəfindən. Yəni əslində qanuna sığmır belə bir şeylər, yəni əsir toxunulmazlıq olmalıdır, həkimlərə toxunulmazlıq, belə hüquqlar var. Sadəcə düşmən tərəfindən bunlar heç bir riayət olunmur. Yəni bu cür işgəncələr baş verib, türmədə isə 31 gün həyatında görmədiyimiz günləri yaşamışam. Amma dekabr, yəni o vaxtda heç bir mətbuatdan, heç nədən xəbərimiz yox idi. Müharibənin qurtarmağından, qalib gəlməyimizdən, heç birini bilmirdim. Artıq dekabr ayın 11-i idi ki, mən orada televizora vardı onları, nazora televizora baxırdılar, bazı televizora vardı. Bütün hərəkətləri göz bağlı olurdu. Dekabr ayın 11-i onların televizorunda gördüm ki, ancaq televizorda bütün günü Paşinyan çağırışlar gedir və belə ki, bizim parada baxınlar. Sadəcə bu paradı mən 100 illik parad üçün fikirləşirdim, ulaşırdım o paradda. Deyirdim yəqin ki, bu 100 illik paradımızdır ki, bizim bunlar baxırlar. Mən zəfər paradı olduğuna yəni xəbərim yox idi. Sadəcə olaraq aksiyalardan, yəni aksiya olduğunu bilmirdim. Sadəcə təxmin edim ki, bu aksiyadır ki, ancaq yəni bunlar prezidentlərin adını sıxışdırır ancaq. Bunu fikirləşib bilirdim ki, yəqin ki, ordumuz qalib gəlib ki, artıq bu cür aksiyada baş verir. Döyüş başlayanda, yəni Şişək Xankənd girişində, noyabrın 8-də yaralandım. 2 gün, yəni orada qaldım. 3-cü günü, yəni erməni düşmən tərəfindən əsir düşdüm. Ondan sonra gözümü açanda gördüm Ermənistandayım. İndi işgəncələr başladı. Didirdilər, dil bilmirdim, başa düşmürdüm dillərini. Həm topa verirdilər, iynə vururdular, həm iynə, ayağıma iynə batırdırırdılar. Yəni, belə deyim, yəni, işgəncələr olurdu. Çünki qələbə qazandığımızı da bilmirdik. Nə soruşurduq, demirdilər. Azərbaycana gələndə, hava limanına çatanda, dekabrın 14-ü, gördüm ki, bizimkilər dedi ki, qorxun, baş hava limanındasın. Sevindirdim, uçurdum. Ayaqlarım işləmirdi, ayaqlarım işləsə şəxsən öz torpağımızı öpərdi. Elə bir işgəncələr verirdilər ki, yəni danışılası deyil də, yəni elə bir şeylər edirdilər ki, deyiləsi bir şeylər eləmirdilər. Çox özlə fəxr edirdilər, gəlirdilər, psixoloji çox təsir edirdilər, nə bilim, gəncəni belə vurdu, dağıtdı, nə bilim, orada yəni kimlə soruşurdun, kimləsə şey deyərdin ki, dil bilmədiyimiz üçün, yəni orada kimləsə deyərdin ki, yəni nəsə bir nailiyyət var, nə bilim, nə var, bizimkilər alıblar torpaqlar, nə bilim, heç bir də heçsə demirdi. Genə də adam şey eləmirdi, bilir, inam hissi var idi ki, adamın içində. Cənab İlham Əliyev yəni bizi qoymayacaq orada. Onu bir dənə inanırdım ki, yəni qoymayacaq bizi qalaq burada. Onlar məndən bir çox şeylər istəyirlər. Deyirdilər ki, biz deyəcəyik, sən təkrarlayacaqsın. Bəli, mən təkrarlayırdım. Onların dediyini. Amma onların özünə qarşı təkrarlayırdım. Yəni ona görə çox şikayətlər verirlər ki, niyə bizdən qorxmuşsun? Və mən onlara başa salırdım ki, Azərbaycan əsgəri dediyi, yəni qorxasını. Onu onlara başa salırdım ki, Azərbaycan əsgəri dediyi. Məni yaralı vəzifə, ona görə gözüm yox, qanı silmişəm, qalsın bilməliyəm, iki qan da onu saxlayırlar. Dedim, mən sizə ona verəm, dedim, mən iki qan vəzifədim. Sən bir qorun, bu məni qürurlandırdı. Azərbaycan əsgərliyi bir qolu bizdən durur təhlükədir. Mən o sözdən sonra Azərbaycan əsgəri olduğumdan bəli pəs eləyirdim. O söz Ermənistanda eşitmək məni heç bir nəfər verilmiş, ağırıb işgəndə məni incitmədi o sözdən sonra. Bəli, mənim ümidim var idi. Ümidim var mı? Yox. Mən nəlindim ki, mənim canı bağlı başqamanlarımız mümkün deyil ki, və orada uşaqlara da
Ən işarəmizdə danışmağa dəyəndə verməyəmdir. Yəni, əğrimi qaldırırdım, nazoru görməsin deyə danışdığımızı. Ən işarələrlə danışırdıq. Ən işarələrlə işarə edirdim ki, səbirli ol. Bizim ali başkomandanımız bizi mümkün deyildi ki, burada gəl. Bizi buradan istəyirdi. İsmail Axundov mətbuat konfransı zamanı qeyd etdi ki, 1-ci Qarabağ müharibəsinin nəticələrinə görə 3890 Azərbaycan vətəndaşı itkin düşmüş şəxs kimi qeydiyyata alınıb. Şahid ifadələrinə görə 1-ci Qarabağ müharibəsi zamanı 872 nəfərin əsir və girov götürülməsi barədə məlumatlar var. Həmçinin qeyd etdi ki, dəfələrlə beynəlxalq təşkilatlar vasitəsilə Ermənistanın aidiyyəti qurumlarına müraciət etmişik. Lakin onlar 1-ci Qarabağ müharibəsindən hansısa əsir və girovların saxlanıldığını təkzib edirlər.